İftarın vaxtı gəlsəydi orucumu açardım hə. Ay, acından öldün. Dur rəddə ol çörək ye. Bu da təzə konsertdir, oruç tutur. Dur rəddə ol çörək ye. Ay ata, heylə danışma, yaxşı. 11 ay 1000 dənə qələt eləyir, axırda bir ayda gəlin mollalıq eləyir. Az konsert verər, duraq hə. Nəsildən bir molla çıxmalı idi də. Ayrı vaxtı mamasını öldürürük, yeməyə nə var, yeməyə nə var. İndi pişiyin oğlu oruç tutur. Dur qarnına çörək ye, ölürsən hə usta. Az müşabə, mən də bu gecədən oruç tutacağam. Elmira and içraman eləyir ki, keçən il mən oruç tutdum. 110 kilodan 70 kiloya düşdüm. Az arıqlaya bilmirəm ha. Az orucu nəyə görə tuturlar? Arıqlamaqdan ötürü tuturlar da. Taş düşsün başına. Tutacağım, at bu gecədən tutacağım, özümə söz vermişəm. Az arvad, qonşudan mən iftara çağırıblar. Birdən parit eləyərsən ha, mən oruç tutmuram. Yaxşı, gedirəm iftara. Az tutarsan nə var ki, sumkanın içinə bir dənə alma qoy, gördün ürəyin üzülür işte. Keş dalda ye gəl.